Elçin bəy, hansı ayaqlar üçün ortopedik ayaqqabı, hansı ayaqlar üçün isə içlik məsləhətdir? Dərəcələrə görə dəyişir birinci növbədə. Öncə uşaqların ayağı bizdə müayinə aparatında, podoskop aparatda öncə ayaq yoxlanışı olmalıdır. Bir də çatdırmaq istəyirəm ki, ödənişsizdir yoxlanışımız. Yoxlanışda nədir? Yoxlanışda valideyn birinci bilməlidir ki, uşağının ayağının altında neçənci dərəcə düzlük var. Neçənci dərəcədə valgus var, əyri pəncəlik var. Bu çox önəmlidir. Yəni çünki bax burada tabloda da görürsünüz, burada yuxarıda normal ayaqlar var, birinci, ikinci, üçüncü dərəcə və əyri pəncəlikdir. Valgus deformasiyası var. Valgus deformasiyası içə basılmaq deməkdir. Deməli bu vurur dizlərin yaxınlaşmasına və onurğada skalyoza gedir. Burada necədir? Burada içliklər də hazırlanır, içliklərimiz də var, ayaqqabılarımız da var, tərs ortopediklərimiz var, düz ortopedik var, valgus üçün özəl hazırlama ayaqqabılarımız var. Burada ayaqqabılarda, məsəl üçün, valgus deformasiyası üçün özəl ayaqqabı var ki, dabandan qaldırılmadır ki, bunları ən birinci növbədə önəmli ayaqqabıdır ki, valgus deformasiyasını təmiz geri qaytarır. Bunların fərqi nədir? Valgus deformasiyasına biz ümumiyyətlə içlik məsləhət görmürük. Çünki içlik sadəcə o yaş gibi şeylərə qoyulur ki, uşağın dərəcəsi ayağının altında dərəcəsi azdır və uşağın ayağının altında birinci dərəcəyə yaxın valgus ayaqaltı düzlük deformasiyası var və valgus deformasiyası yoxdur. O ayaqlara içlik qoymaq olar. Amma valgus deformasiyası isə içə basılmasıdır. Valgus deformasiyası içə gedirsə, bu ayaqqabını, deməli belə deyim, ayağını içliyə qoyduqları zaman bu doldurur. Amma uşaq bir yerdə dayanmır. Uşaq hərəkətdə olur. Uşaq hərəkətdə olduğu üçün valgus deformasiyasını içlik saxlamır. Ayaq orada oynayır, yenə topuq hissəsi içə basılır. Onun üçün ayaqqabıların arxası sərtliyi, bu şəkildə hündürlüyü, yanların sərtliyi, yəni bunu valideynlər özləri də bir düşünsünlər, baxsınlar ki, necədir. Çünki topuq deformasiyası içəri basılırsa ayaq, deməli bu yandan onu qəlib formasında saxlamalıdır ki, topuq deformasiyası içə getməsin. Və tomoz topuqdur. Tomoz topuq o deməkdir ki, uşaqlar ayağını yerə basdıqları zaman ayaqqabı onu təmizləyir ki, addımını düz bassın. Yəni içə çölə əyməsin. Yəni hansısa bir ayağa götürüb valgus deformasiyasını minlərlə bizim yanımıza gəlirlər ki, valideynlər içlik qoyduq, deformasiyası belə əyildi. Bu şəkildə getdi, heç bir nəticəmiz yoxdur. Bizdə bir çox valideynlər gəlir ki, yəni içliyi qoyduq, ayaq deformasiyasını yenə saxlamır. Yəni mən bir şeyi də çatdırmaq istəyirəm ki, o vaxt gedim vurğuladım ki, orada ayaq altı düzlük dərəcəsi az olanlar və valgus deformasiyası olmayan uşaqlar üçün içliyi. İçlikdəki hansı ayaqqabılara qoyulmalıdır, bəzən onu valideynlər də bilmir. Yəni içliyi alırlar, aparıb düzəltdirirlər, ayağa uyğun çıxartdırır, okey, getdi. Amma o dərəcəni hansı bir ayaqqabıya? Mən məsəl üçün çox bir valideyn də gələndə deyir ki, apar içliyi evdə damakçıkın içinə qoyurlar. İçinə qoyurlar, deyir, baxırıq, arxası yumuşaqdır. Bu topuğu saxlaya bilməz axı valgus deformasiyası. Bu ayaqqabı qoy, içlik qoyanda topuq qalır havada. Bu topuq yenə ayaqqabı görürsünüz necə yumuşaq damakçıkda. Bu yenə əyiləcək içəri. Yəni ən azından dərəcəsi az olanlar, yenə vurğulayıram, dərəcəsi az olan və valgus deformasiyası olmayan uşaqlar üçün içlik alanda ən azından arxası belə sərt olmalıdır ayaqqabının, tutumlu olmalıdır ki, içliyi bunun içinə qoysanız da yenə topuq deformasiyası yaratmasın deyə, ayaqqabı ayağı əyilməsin deyə ən azından bu ayaqqabılara qoyulmalıdır. O da dediyim kimi dərəcəsi az birinci dərəcəyə yaxın olan düzlük və valgusu olmayan uşaqlar üçün məsləhətdir. Yoxsa aparıb hansısa bir yumuşaq ayaqqabı, valideyn özü deyir ki, təsəvvür edin, deyir ki, alırıq, həkim bizə yazmışdı, getdik içliyi aldıq, dedilər evdə və çöldə qoyun. Deyir, özüm apardım evdə, deyir, damak tikintisinə qoyanda, mən özüm deyir, baxıram ki, diqqət edirəm ki, bu içlik uşaq ayaqqabı damak tikintisində uşağın topuğunu saxlamır, topuqları yenə əyidir bu vəziyyətdədir. Yəni özlərini valideynlər özlərini aldatmasınlar buna görə. Diqqətli olsunlar. Seçim etdikləri zaman içlik və ayaqqabını seçdikləri zaman diqqətli olsunlar ki, və nəticəni, düzgün nəticəni uşaqlar üçün əldə edə bilsinlər. Və burada gördüyünüz kimi ayaqqabı çeşidlərimiz çoxdur. Tərs ayaqqabılar mövcuddur, əyri pəncərəliklər üçündür. Bu da əyri pəncərəlik öncə uşağın ayağı müayinə olunmalıdır. Əgər pəncərə əyrilik varsa, sonra tərs ayaqqabı sonra təyin olunmalıdır. Yoxsa hansısa bir uşaq ayağını içəri atırsa, götürüb ona tərs ayaqqabıları verməklə düzgün deyil. Yəni bunlara diqqət eləsinlər. Yenə ev üçün ayaqqabılar, çöl üçün krasovkalar, botlar, hamısı müalicəvi ayaqqabılarımız mövcuddur. Anatomik, komfort, tərs ortopedik, sərt ortopedik, bunlar hamısı ayaq problemini müayinə etdikdən sonra təyin olunmalıdır ki, bu ayaq problemi hansıdır, ona uyğun ayaqqabı hansı verilməlidir. Bu şəkildə olur.